Daxili İşlər Nazirliyinin keçmiş polkovniki, çoxsaylı sifarişi qətillər, adam oğurluqları, quldurluq kimi cinayətlər törətmiş dəstənin başçısı Hacı Məmmədov intihar edib. İddialara görə o saxlanıldığı 3 saylıq cəzaçəkmə müəssisəsində özünü asıb. Onun hansı səbəbdən və hansı şəraitdə özünü öldürməsi hələ ki bəlli deyil. Xəzər rayon prokurorluğundan APA-ya verilən məlumata görə hadisə Ədliyyə Nazirliyinin penitensiar xidmətinin vərəm üzrə ixtisaslaşdırılmış müəssisəsində baş verib. Müəssisədə müalicə alan Hacı Məmmədov özünü asaraq intihar edib və onun həyatını xilas etmək mümkün olmayıb. Hazırda hadisə yerinə Xəzər rayon prokurorluğunun əməkdaşları işləyir. Faktla bağlı Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanıb.